Nəsimi rayonunda baş verən yol nəqliyyat hadisəsi zamanı sürücü xəsarət alıb. UXAZ xəbər verir ki, hadisə Üzeyir Hacıbəyev küçəsində qeydə alınıb. Belə ki, 1998-ci il təvəllüdlü Hüseynov Cavid Məmmədəli oğlu idarə etdiyi motosikletlə hərəkətdə olarkən idarə etməni itirərək qəza törədib. Nəticədə Hüseynov xəsarət alaraq xəstəxanaya çatdırılıb. Budun sınmış yarası diaqnozu qoyulan yaralı reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.